Öz içimizdəki adamlar bizi məhv etməsə, heç kimin bizə gücü çatmayacaq. Dövlət qurumlarından anası erməni olan, yaltaqlanan adamlar təmizlənməlidir. Bunu tanınmış ictimai xadim Tibb Universitetinin dosenti Rəşid Mahmudov deyib. O, şəhid general-mayor Polad Həşimova Azərbaycanın milli qəhrəmanı Fəxradov verilməsini təklif edib. Rəşid Mahmudov deyib, Türkiyədə təhsil alan hərbiçilərimizi bir-bir itiririk. Sanki burada onları aradan götürmək üçün kimlərinsə məqsədi var. Belə şey ola bilməz. Əbülfəz Elçibəyin dövründə hərbi təhsil almaq üçün Türkiyəyə kifayət qədər kursant göndərilmişdi. Türkiyədə təhsil alan həmin zabitlər isə çox ağıllı və savadlıdırlar. Öz içimizdəki adamlar bizi məhv etməsə, heç kimin bizə gücü çatmayacaq. Dövlət qurumlarından anası erməni olan, yaltaqlanan adamlar təmizlənməlidir. Rəşid Mahmudov onda deyib ki, biz Rusdan ayrılıb Türkiyə doğru getməliyik. Məqamdır. İndi bunu etsək, etdik. Əgər etməsək, məhv olmağa məhkumuq. Thank you.